Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere 24-30 İyul haftalık bürç prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın, hoş izlemeler. Koç. Yeni hafta başlayır. Yeni haftada Güneş Şir bürcündə səyahətinə başlayır. Təxminən 30 günlük səyahətiniz zamanı sevgi və tanışlıq münasibətlərini həyatınızın mərkəzinə yerləşdirə bilərsiniz. Həyatın şən, əyləncəli və səxavətli imkanlarından istifadə edə bilərsiniz. Bəlkə biraz daha sosial olub, tənhalığınıza son verə bilərsiniz. Bu həftə şəxsi işlərinizlə bağlı məsələlər və yeni başlanğıclar gündəmdə olacaq. Həftə boyu özünüzü həssas hiss etdiyiniz sahələrdə və ailə ilə bağlı məsələlərdə daha dürüst olmağa çalışın. İyul ayının 24 gündən etibarən sevgidə və sizə əyləncə bəxş edən sahələrdə müəyyən durğunluqlar ola bilər. Evlə bağlı məsələlər də bu ərəfələrdə gündəmdə olacaq. İyul ayının 26-sı ərəfəsində iş həyatınız, təhsil və ya uzaqlarla bağlı mövzularda məsuliyyəti üzərinizdə olan işlər ətrafında dərindən düşünmək lazım gələcək. İyul ayının 27-sində isə hər hansısa bir layihə üzərində işləyə bilərsiniz. Bu günlərdə daha məhsuldar və çalışqan olacağınız günlərdəsiniz, sosial çevrənizin dəstəyi sizinlə olacaq. Həftə sonunda maliyyə, ödənişlər, borçlar və ya əməliyyat məsələləri gündəminizə gələ bilər. Ailə və ev məsələlərində maliyyə sərmayəsi imkanı əldə edə bilərsiniz. Sizə gözəl həftə arzulayıram. Buğa. Deyəsən, ailəniz və böyüklərinizlə ünsiyyətin zənginləşəcəyi bir həftə keçəcəksiniz. Bu nöqtədə həll etməli olduğunuz işlərin siyasında daşınmaz əmlak və daşınmaz əmlak məsələləri də ola bilər. Sizə sakit və planlı olmağı məsləhət görürəm. Bu həftə keçmişlə bağlı məsələlər və naməlumluqlar səbəbindən özünüzü kefsiz hiss edə bilərsiniz. Eyni zamanda yaxın dostlarınız və ya ailənizə aid olan bir məsələ ilə bağlı bəzi addımlar atmağınız lazım gələ bilər. Həftənin ilk günlərində gələcək gözləntilərinizlə bağlı düşüncələr içərisində olacaqsınız. İyul ayının 29-u ərəfəsində iş həyatınız, xüsusilə maliyyə məsələləri üzərində bir xeyli düşünmək lazım gələ bilər. İyul ayının 27-sindən sonra isə sevərək məşğul olduğunuz bir işdə yaradıcı tərəflərinizdən yaxşı istifadə edə bilərsiniz. Həftə sonunda partnyorunuz, tərəfdaşınız və ya yaxın dostunuzla vaxt keçirə bilərsiniz. Birlikdə səyahət edə bilərsiniz. Təhsil məsələləri ilə maraqlana bilərsiniz. Siz intellektual olaraq uyğunlaşa bilərsiniz. Sizə gözəl həftə arzulayıram. Əkizlər. Bu həftə diqqətiniz təhsilə və qısa müddətli planlara yönəldilsə də, nəzarətinizdən kənarda inkişaf edə biləcək hadisələrə də diqqət yetirməli ola bilərsiniz. Bu hadisələrdə baş rollarda dostlarınız və bacı-qardaşlarınız görünə bilər. Bu həftə yaxın dostlarla birgə hərəkətli bir həftə qarşıda sizi gözləyir. Ancaq bir tərəfdən də romantik hisslər və ya ailə ilə bağlı məsələlərə də vaxt ayırmaq lazım gələ bilər. Həftənin ilk günlərində özünüzü lazımı qədəri ilə göstərə bilmədiyiniz vəziyyətlərlə qarşılaşa bilərsiniz. İyul ayının 28-i ərəfəsində xüsusilə evliliklə bağlı məsələlərdə və şərikli mövzularda diqqətli olmağa çalışın. İş həyatınızdakı planlarda bəzi dəyişikliklərə gedə bilərsiniz. Həftə sonuna yaxın ailə ilə bağlı məsələlər gündəmə gələ bilər. Həftə sonunda iş həyatında gündəlik iş rejimləriniz ön plana çıxa bilər. Maddi baxımdan gəlirinizi artıracaq iş imkanları ilə rastlaşa bilərsiniz. Sizə gözəl həftə arzulayıram. Xərçəng. Bu həftə iş həyatınızda sizi hərəkətə gətirən və məsuliyyəti üzərinizdə olan məsələlər daha çox ön planda olacaq. Sənətinizlə bağlı məsələlərdə daha istəkli olacaqsınız. Ancaq xərclərə qarşı diqqətli olmalısınız. Amma bu həftə münasibətləriniz pula görə pozulur. Təklif edirəm ki, bu mövzuda əlinizdən gələni edin və yaradıcı potensialınızı ən yüksək məqamda maddi cəhətdən göstərəsiniz. Eyni zamanda uzaqlarla bağlı məsələlər də bu həftə sizi məşğul edə bilər. İyul ayının 26-sı ərəfəsində sağlamlığınız və iş şərtlərinizlə bağlı məsələlər gündəmə gələ bilər. Bu mövzuda bəzi düşüncələr içərisində ola bilərsiniz. İyul ayının 28-sindən sonra isə zehni güc tərəfdən daha fəal və məhsuldar ola biləcəyiniz günlərdəsiniz. Şir. Bu vaxtlarda Qoç bürcündə irəliləyən günəş özünüzə olan güvəninizdən və fikirlərinizdə daha istəkli olacağınızdan xəbər verir. Ancaq bir tərəfdən də həm maliyyə məsələlərinə, həm də işlə bağlı mövzulara qarşı diqqətli olmalısınız. Qərar verməkdə bir qədər çətinlik çəkə biləcəyiniz bir həftə gözləyirsiniz desəm, təəccüblənməyin.
Bu qərarlar daha çox şəxsən sizinlə bağlı ola bilər. Ona görə də qarşınızda açılacaq imkanları və maneələri düzgün oxumağınız lazım olacaq. Sənətinizlə bağlı məsələlərdə qərarlı olmağa çalışın. Həftənin ilk günlərində sevgi ilə bağlı məsələlər gündəmdə ola bilər. Bu günlərdə dürüst davranışınız daha yaxşı nəticələr gətirəcək. Xüsusilə övladlarınıza daha çox diqqət ayırmalısınız. İyul ayının 29-undan sonra maliyyə məsələlərində uğurlu həll yolları tapa bilərsiniz. Həftə sonunda sevgi, uşaqlar, bayramlar və hobbi mövzuları ön plana çıxacaq. Sizə gözəl həftə arzulayıram. Qız. Salam əziz qızlar və yüksələn qızlar. Çaşqın olmaq üçün çox uyğun bir həftə kimi görünür. Nə olursa olsun, hadisələri daxilləşdirməyə meyilli ola bilərsiniz. Amma bu həftə təcrübələrinizi düzgün ölçməsəniz, çətinliklərlə üzləşə bilərsiniz. Bu həftə şərikli olduğunuz məsələlər və iş həyatınızdakı bəzi qərarsızlıqlar müəyyən narahatlığa səbəb ola bilər. Həftənin ilk günlərində gələcəklə bağlı gözləntilərinizdə düşüncələr içərisində olacaqsınız. İyul ayının 24-dən ərəfəsində ailəniz və evlə bağlı məsələlərdə yenidən düşünülməsi lazım olan mövzular ortaya çıxa bilər. Eyni zamanda bu günlərdə münasibətlərinizi və evliliyinizi maraqlandıran məşğuliyyətlər gündəmdə ola bilər. İyul ayının 25-dən sonra isə daha uğurlu addımlar ata biləcəyiniz dövrdəsiniz. Həftə sonunda ev, ailə, daşınmaz əmlak məsələləri ön plana çıxacaq. Ailəniz və sevdiklərinizlə vaxt keçirə bilərsiniz. Sizə gözəl həftə arzulayıram. Tərəzi. Karyeranızdan qazancınızı şübhə altına alacağınız bir dövr keçirə bilərsiniz. Bu həftə daha dolğun və razı davransanız, qalib siz olacaqsınız. Qarşınızda müsbət dəyişiklik və transformasiya imkanları yarana bilər. Bu vaxtlarda vacib dəyərləndirmələr və qərarsızlıqlar içərisindəsiniz. Həftənin ilk günlərində sizi işdə və ailədə həssas hiss etdirən vəziyyətlərlə qarşılaşa bilərsiniz. Təmkinli olmağa çalışın. Şərikli işlər və maliyyə məsələlərində yarımçıq qalan işləri tamamlamaq imkanı yarana bilər. İyul ayının 26-sı ərəfəsində qarışıq düşüncələr içərisində olacaqsınız. İyul ayının 28-dən etibarən baş verə biləcək hadisələri artıq qəbul etmək məcburiyyətində qala bilərsiniz. Həftə sonunda səyahət, təhsil, qardaşlar ön plana çıxacaq. Dostlarınızla ünsiyyət qura və vaxt keçirə bilərsiniz. Gizli düşmənlərə diqqət yetirməlisiniz. Sizi 3 həftə gözləyəcək, burada arxanızca deyilənləri eşidəcəksiniz. Sizə gözəl həftə arzulayıram. Əqrəb. Salam əziz əqrəblər və yüksələn əqrəblər. Bu həftə işdə, karyerada və təbii ki, menecersinizsə işçilərinizdə, deyilsinizsə müdirlərinizdə müsbət addımlar atmağınız lazım ola bilər. Vaxtdan düzgün istifadə başqa bir sınav ola bilər. Deyirəm sakit olmağa çalış, bu həftə iş həyatınızda daha çox çalışacağınız və bol zaman ayıra biləcəyiniz günlərdəsiniz. Məhsuldar ola bilmək üçün əlinizdən gələni etməyə çalışırsınız. Həftənin ilk günlərində uzaqlarla bağlı məsələlər və ailənizə təsiri olan mövzular gündəmdə ola bilər. Sevgi həyatınızda və övladlarınızla bağlı məsələlərdə diqqət tələb edən məqamlar ortaya çıxa bilər. İyul ayının 26-sı ərəfəsində iş həyatınızı və maliyyə məsələlərinizi maraqlandıran mövzular gündəmdə ola bilər. Daha dərin düşüncələrə ehtiyac duya bilərsiniz. Bu həftə hədəflərinizdə də yeni addımlar ata bilərsiniz. Ox atan. Bu həftə uzun planlar və layihələr qurmağa meyilli olacaqsınız. Tələbə və universitet tələbəsisinizsə sizi çətin həftə gözləyir. Özünüzü tərtib etmək üçün addımlar atın və çalışın. Bunun əksini görəcəksiniz, bu dövrdə qoç bürcündə irəliləyən günəş həyatınıza rəngarənglik, yaradıcılıq və aktivlik gətirməkdədir. İşinizə daha çox vaxt ayıra bilərsiniz. Daha planlı olmağa çalışmalısınız. Həftənin ilk günlərində münasibətlərinizdə sizi həssas hisslərə aparan mövzular gündəmdə ola bilər. Ailəvi və şərikli olduğunuz işlərə də bu vaxtlarda vaxt sərf edə bilərsiniz. İyul ayının 28-i ərəfəsində vacib dəyərləndirmələr içərisində olacaqsınız. Həftə sonuna doğru isə daha aktiv olacaq və lazım olan düzgün yola çıxa biləcəksiniz. Həftə sonunda enerjiniz artacaq. Səyahətdə, xaricdə, sevgi məsələlərində uğurlar arzulayıram. İmkanlarınızı qaçırmayın. Sizə gözəl həftə arzulayıram. Oğlaq.
Bu həftənin vurğunu həyat yoldaşından qazanılan pullar və ortaq gəlirlər olacağı üçün bu məsələlərdə biraz ehtiyatlı olmaqda fayda var. Eyni zamanda rəsmi işlərdə və xərcləmələrdə son dərəcə diqqətli olun. Bu həftə yeni başlanğıclar və düşüncələr içərisində olacaqsınız. Bu vaxtlar sevdiyiniz sahələrə daha həvəslə yanaş bilərsiniz, ancaq sevgidə və övladlarınızla bağlı mövzularda səbirli olmağa çalışın. Həftənin ilk günlərində ev daxilindəki işlər və tərəf müqabilinizə aid məsələlər bəzi həssas məqamlara toxuna bilər. İyul ayının 25-i ərəfəsində məsuliyyəti üzərinizdə olan işlər ətrafında dərin düşüncələrə ehtiyac var. İyul ayının 28-i ərəfəsində demək olar ki, bütün sahələrdə uğurlu addımlar ata bilərsiniz. Bu ərəfələrdə yaxşı nəticələr əldə edə bilərsiniz. Həftə sonunda emosional olaraq qapalı ola bilərsiniz, özünüzü tənha hiss edə bilərsiniz. Ruhani araşdırmalar etmək, səyahət etmək, fəlsəfə kimi mövzularla məşğul olmaq ruhunuz üçün yaxşı olacaq. Təhsil, səyahət zamanı bəzi bədbəxtliklər baş verə bilər. Maliyyə və sevgi məsələlərində şans sizinlə olacaq. Sizə gözəl həftə arzulayıram. Dolça. Salam əziz Dolça və yüksələn Dolça. Bu həftənin diqqət çəkən məqamlarının başında ailə münasibətləriniz, birlikdə gördüyünüz iş, tərəfdaşlıq və məhkəmələr var. Əgər bu məsələlərdə çox mehriban, səbirli və təsvircilsinizsə, hər şeyi yoluna qoya və ya yaxşı bir başlanğıc edə bilərsiniz. Bu dövrdə qoç bürcündə irəliləyən günəş sizə yeni və maraqlı düşüncələr, sözlərinizdə və görüşlərinizdə özünüzü yaxşı tərəfdən göstərə biləcəyiniz imkanlar gətirməkdədir. Ancaq həftənin ilk günlərində evlə bağlı məsələlər əsasən gündəmdə ola bilər. İyul ayının 28-i ərəfəsində gələcəklə bağlı planlar və sosial sahədə ciddi düşüncə tələb edən irəliləyişlər içərisində olacaqsınız. Planlarınıza nəzər yetirə bilərsiniz. İyul ayının 30-dan etibarən şərikli işlərdə və maliyyə məsələlərində ata biləcəyiniz yeni addımlar içərisində olacaqsınız. Balıqlar. Bu həftə səhiyyə və xidmətlər aldığınız və aldığınız sahələr və məsələlər sizi daha çox maraqlandıra bilər. Odur ki, özünüzə daha çox diqqət yetirməli və diqqətli olmağınız lazım olan bir həftəni keçirə bilərsiniz. Həmkarlarınızla yaxşı münasibət qurun, bu günlərdə qoç bürcündə irəliləyən günəş bacarıqlarınıza daha çox müraciət edə biləcəyiniz və maddi vəziyyətinizə fikir verəcəyiniz hadisələrdən xəbər verir. Həftənin ilk günlərində sevgidə diqqət çəkən məqamlar gündəmə gələ bilər. Sevdiyiniz işlərə özünüzü ata bilərsiniz. Ancaq sevgidə bu həftə daha düşüncəli ola bilərsiniz. İyul ayının 30-dan xüsusilə iş həyatınızda ciddi düşüncələr içərisində olacaqsınız. Bu vaxtlarda başqalarından gözlədiyiniz cavablar səbəbindən təsir altında qala bilərsiniz. Həftə sonunda kariyerə və iş həyatınız ön plana çıxacaq. İşçilərinizin dəstəyi sizinlə olacaq. Sevgi üçün də imkanlarınız var, sizə gözəl həftə arzulayıram. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.